Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş gördük sizləri. 146 illik teatr tarixinə nəzər yetirdikdə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının fəaliyyəti məxsusidir. Bugünkü verilişimiz Akademik Opera və Balet Teatrının fəaliyyətinə əsr olunub. Bu mövzu ətrafında bizim hörmətli qonaqlarımız var. Mən ilk olaraq istəyərdim sizə onları təqdim edim. Akademik Opera və Balet Teatrının baş rejissoru, əməkdar incəsənət xadimi Hafiz Quliyev. Xoş gəlmişsiniz. Xoş gördük, sağ olun. Teatrın baş dirijoru və musiqi rəhbəri, əməkdar artist Əyyub Quliyev. Xoş gəlmişsiniz, Əyyub müəllim. Çox sağ olun, təşəkkür edirəm. Və səhnəmizin məcunu, Respublikanın xalq artisti, professor Məsum İbrahimov. Məsum müəllim, xoş gəlmişsiniz verilişimizə. Təşəkkür edirəm. Akademik Opera Balet Teatrının fəaliyyətində nəzər yetirdikdə görürük ki, çox böyük, şərəfli bir həyat yolu keçib. Və bizim Azərbaycan profesional musiqimizin banisi Dahi Üzeyir bəyin təşəbbüsü ilə hər birimiz bilirik ki, 1908-ci ildə bizim Leyli və Məcnun operası ilə bu janrın əsası Azərbaycanda qurdu. 20-ci yüzilliyin əvvəlində böyük problemlərlə biz üzləşirdik. Mən ilk olaraq istəyərdim ki, Hafiz müəllim, teatrın ümumi tarixi haqqında siz bir danışasınız tamaşaçılara. Buyurun. Əvvəla mən bir də hər kəs salam edirəm. Çox sağ olun, təşəkkür edirəm ki, Opera Balet Teatrın fəaliyyətinə bir işıq salırıq. Müjdə bir zənginlik var bu teatr tarixində və 1908-ci ildə Dahi Üzeyir Hacıbəylinin Leyli və Məcnun operasını yazmaqla bu tarixi zənginliyə daha bir zənginlik yatdı əslində. Bəli. Bilirsiniz, ənənəsi olmayan bir yerdə, müsəlman şərqində ilk dəfə Azərbaycanda opera yazıldı. Bunun da özünün bir faktordur. Çünki Azərbaycan musiqisi, Azərbaycan muğam musiqisi, aşıq musiqisi, el havaları, mülkdə folkloru çox zəngin olduğu üçün məhz bir də Bakı bir mədəni mərkəz olduğu üçün söz yox ki, bir Üzeyir Hacıbəyli kimi dahi gəlmək lazım idi və Üzeyir Hacıbəyli gəldi və bunların hamısını ümumiləşdirib bir opera yazdı. Yəni, baxmayaraq ki, Avropada artıq 300 ildə opera var idi. 1908-ci ildə Azərbaycanın da Bakının küçələrində Leyli və Məcnun operasının afişaları asıldı. Bu bir tarix oldu. Doğrudan da böyük bir mədəni hadisə oldu. Çünki opera janrı yaranmaqla Azərbaycanda klasik musiqinin əsası qoyuldu və bunun bir davamı gəldi. Niyə? Böyük bir bəstəkarlar məktəbi yaranmağa başladı, ifaçılıq mədəniyyəti yaranmağa başladı. Azərbaycanda yeni musiqi janrları yarandı və bu operanın yaranması ilə konservatoriyanın əsası qoyuldu, kapellanın əsası qoyuldu, xalçalı alətləri, orkestrin əsası qoyuldu və ümumilikdə Üzeyir Hacıbəylidən sonra baxın nə qədər Azərbaycanda çox görkəmli opera yazan bəstəkarlar artıq öz fəaliyyətinə başladı. Tutaq ki, Zülfüqar Hacıbəyli, Müslüm Maqamayev, sonra Qara Qarayev, Fikrət Əmirov və sonra bizim tanıdığımız və bizim müasirlərimiz olan çox böyük bəstəkarlar ordusu yarandı. Və bu bəstəkarlar ordusu söz yox ki, Leyli və Məcnundan başlayan bir janr özünün tutaq ki, 38-ci, 39-cu ildə Üzeyir Hacıbəylinin Koroğlu operasına müəyyən bir zirvəyə gəldi və sonra tutaq ki, Qara Qarayev, Fikrət Əmirovuna bu janrda tutaq ki, lirik psixoloji janrının əsası qoyuldu və bundan sonra artıq Azərbaycanda həm balet, həm opera janrında yeni-yeni əsərlər yaranmağa başladı və opera yazıldı. Opera yazılmaqla eyni zamanda Azərbaycanda professional ifaçılıq mədəniyyəti yarandı və məktəbi yarandı. Bu ifaçılıq mədəniyyətinin yaranmağı da çox mühüm idi, çox vacib idi. Ona görə ki, təsəvvür edin, 1908-ci ilə qədər Azərbaycanda muğam dokunurdu, aşıq musiqisi də var idi və folklorumuz da var idi. Amma bunun hamısının gətirib bir elmi müstəvidə birləşdirib və bunu Azərbaycan tamaşasına, eyni ilə də dünya tamaşasına təqdim eləməkdə öntərin, mütləq ki, bunu bir bütövlükdə profesional səviyyə gətirmək lazım idi. Və Üzeyir Hacıbəylinin yaradığı Leyli və Məcnundan sonra bütün bu işlərin hamısı həyata keçməyə başladı və baxın, belə bir inkişaf yolu keçdi ki, bu günləri Azərbaycan Opera Balet Teatrında dünyanın ən məşhur bəstəkarlarının əsərləri göstərilməkdədir. Dünyanın ən məşhur bəstəkarlarının balet tamaşaları göstərilməkdədir. Və eyni zamanda bu günləri təsəvvür edin, Azərbaycan Opera
balet teatrı o keçdiyi zəngin tarixi yolla bu günləri elə bir yerə gəlib çatıb ki, bu günləri Azərbaycan opera teatrına dünyanın ən məşhur opera ulduzları, ən məşhur balet ulduzları dəvət olunur. Azərbaycanın, eyni zamanda Azərbaycanın özünün opera və balet ustaları başqa ölkələrə gedir. Və bunun hamısı söz yox ki, Azərbaycan dövlətinin qayğısının nəticəsində oldu ki, bu günləri Azərbaycanda təsəvvür edin, çox möhtəşəm əsərlər meydana gəlir. Azərbaycan musiqisi, Azərbaycan opera sənəti dünyanın bütün ölkələrinin səhnəsində səslənir və eyni zamanda dünyanın ən aparıcı opera sənətkarları Azərbaycan operasının səhnəsindən özünü, sənətlərini bizim kollektivlə birgə nümayiş elətdirirlər. Mən sədərin təşəkkürünü bildirəm, Hafiz müəllim. Eyüb müəllim, Azərbaycan Dövlət Akademik Opera Balet Teatrı həqiqətən də bizim xalqımızın klassik ənənələrini özündə qoruyub təbliğ edir. Bugün biz tarixi qəhrəmanlarımızı teatrda, opera səhnəmizdə görürük. Bugünkü gənc nəsil öz xalqının Leyli Məcnununu, eyni zamanda qəhrəman olan Koroğlusunu, Şah İsmailini gəlib o tamaşada seyr edir. Hafiz müəllim repertuar siyasətindən danışdı. Bugün həqiqətən də çox sevindirici bir haldır ki, teatrda Azərbaycan teatr tamaşaları ilə yanaşı, eyni zamanda Avropa tamaşaları öz yerini tutur. Və bugün çox sevindirici bir haldır ki, Akademik Opera Balet Teatrına dünyanın inkişaf etmiş ölkələrinin musiqiçiləri təşrif buyurur. Və bugün bizim teatrın solistləri artıq bu qarşılıqlı mübadilə üsulunda digər teatrlarda çalışılır. Dövlətimizdə bütün sahələrində gəncliyə böyük inam var, böyük etimat var və siz gənc ikən belə bir sənət məbədində, sənət ocağında Bartrijor, musiqi rəhbəri kimi çalışırsınız. Bu çox məsuliyyətli bir vəzifədir. Eyni zamanda çox şərəfli bir vəzifədir. Yəni çətin deyilmi sizə? Yəni mən bilirəm ki, sizin özünüzün də bir dirijor kimi Azərbaycan musiqisinə hər zaman töhfələrinizi əsirgəmirsiniz. Biz mədəniyyət kanalı olaraq hər zaman sizi izləyirik. Siz dünyanın inkişaf etmiş ölkələrində dirijor kimi müxtəlif onların dövlət simfonik orkestrlarına dirijorluq edirsiniz, amma eyni zamanda vaxt tapıb Akademik Opera Balet Teatrı kimi bir məsuliyyətli bir sənət ocağına da musiqi rəhbərləyirsiniz. Bu barədə istəyərdim. Buyurun. Çox təşəkkür edirəm Ramil bəy. Siz qeyd elədiyiniz sözlər doğrudan hamısı mənim ürəyimi oxuyur. Sizin fikirləriniz ki, o bir neçə söz işlətdiniz. Həm şərəfli missiyadır, həm doğrudan da mübadiləni qeyd elədiniz. Bu məsələyə də biz toxunacağıq. Həm yaradıcılıq inkişafı, həm bizim solistlərimizlə dünya opera teatrının, balet teatrlarının solistlərinin tandemi doğrudan çox önəmli bir məqamdır. Amma mən sizin sözünüzə qüvvət olaraq demək istəyirəm, doğrudan da harada çıxış eləməyimizdən asılı olmayaraq bizim üçün ən önəmli vacib missiya ölkəmizdə, vətənimizdə, xalqımıza, mədəniyyətimizə, dövlətçiliyimizə xidmət eləməkdir. Çünki biz burada böyümüşük, burada dünyaya gəlmişik, burada yetişmişik, burada tərbiyə almışıq və mən əlbəttə ki, dünyanın bir çox sənələrində çıxış eləmək bizə nəsib olub. Çox dəyərli sənətkarımız Mənsum müəllimlə də bərabər çıxış eləmişik. O da səfərlərdə tək çıxış eləyir. Mən də olur, elə olur, bərabər çıxış eləyirik. Hafiz müəllimlə müəyyən layihələrdə bərabər olmuşuq. Amma Azərbaycan səhnəsi, Azərbaycan Akademik Opera Balet Teatrı bizim qəlbimizdə, bizim beynimizdə həmişə arzu olunan və bizim üçün çox məqamlı və çox önəmli bir aspektdir bizim üçün çox vacib bir həmişə imtihan verdiyimiz, hər zaman can atdığımız, hər zaman çalışıb yüksək nəticə keyfiyyət göstərmək lazımı sənət zirvəsidir. Çünki opera balet teatrı Azərbaycan dövlət mədəniyyətinin mədəniyyət siyasətinin əsas flaqmanlarından biridir. Aparıcı təşkilatıdır və misal üçün mən xarici ölkələrdə olanda fikir vermişəm, İtaliyaya gələndə Hamala Scala'ya getmək istəyir, Londona gedəndə Covent Garden'a getmək istəyir, New York'a gedəndə Metropolitan Opera'ya getmək istəyir, ya misal üçün bir neçə gün öncə Fransa'daydım, Garnier Opera Teatrını gördüm. Bunlar hamısı ölkənin mədəniyyətinin simvolıdır, eləcə də Azərbaycan Akademik Opera Balet Teatrı və burada doğrudan da çalışmaq, akademik opera sənətini, balet sənətini təqdim eləmək böyük bir missiyadır. Və orada baş dirijor və musiqi rəhbəri kimi çalışmaq iki qat məsuliyyətdir.
Çünki Hafiz müəllim qeyd elədiyi kimi Azərbaycan Opera Balet Teatrının 100 ildən artıq bu ömrü ki var, bu ömür tarixində kimlər orada çıxış eləməyib? Böyük dirijorlarımız, böyük sənətkarlarımız, ifaçılarımız və onların ənənələrini yaşatmaq, ən azından o səviyyəni saxlamaq və çalışıb onu daha da yüksək məqama çatdırmaq böyük bir, önəmli bir missiyadır. Və biz hamımız buna çalışırıq və qeyd elədiyiniz kimi ölkə rəhbərliyimiz, çox hörmətli cənab prezidentimizin dəstəyi, ölkəmizin birinci xanımı, çox hörmətli Mehriban xanımın dəstəyi ilə gənclərə hər sahədə yüksək səviyyədə diqqət və qayğı var. Mən şəxsən fikir verdim ki, bizim Akademik Opera Balet Teatrında böyük bir əksəriyyət, yəni ki, gənclər çoxluq təşkil edirmiş, amma böyük bir əksəriyyəti ölkəmizin ən yüksək fəxri adları, mükafatları, ordenlə diqqətə layiq görülüblər. Bu, əlbəttə ki, ölkə rəhbərliyinin qeyd elədiyiniz kimi gənclərə olan diqqətinin bir nümunəsidir. Mən şəxsən özümü də bu siyahıya daxil edirəm və çox sevinirəm ki, o gənclərlə bərabər çox önəmli, vacib bir layihələr gerçəkləşdirir və eyni zamanda əlbəttə gənclərə himayə olan, bizdən yaşda olan sənətkarlara da diqqət var. Onlar həmişə bizimlə bərabərdir, bizimlə çalışırlar və biz də onların zəhmətini yüksək qiymətləndiririk. Qeyd elədiyiniz kimi repertuar, biz repertuar teatrıyıq. Elə teatrlar var, indi onlara İtaliyada stagione deyirlər. Misal üçün, teatr var ki, bir tamaşanı hazırlayır, bir ay, iki ay onu göstərir, sonra keçir, bir başqa bir tamaşanı hazırlayır. Bizim mürəkkəb çətinliyimiz və bəlkə də deyərdim daha da bizim məsuliyyətimiz ondan ibarətdir ki, biz repertuar teatrı kimi hər ay repertuarımızda olan teatrları həm klassik, həm milli, həm müasir əsərləri göstərməliyik və onları, əgər onlar ifa olunmuyubsa müəyyən səbəblərdən onları bərpa eləməliyik. Və qeyd elədiyiniz kimi biz çalışırıq ki, bu sahədə balansı saxlayaq. Yəni ki, əlbəttə milli operalar Üzeyir Bərdən başlayaraq bu dövrə qədər həmişə bizim Muğam operalarımızda, baletlərimizdə, həmişə teatrımızda önəmli yer tutub. Biz onları heç vaxt unutmuruq. Hətta elə tamaşalar var ki, müəyyən səbəblərdən ifa olunmuyub, amma biz onları çalışırıq ki, arxivdən çıxarda bərpa eləyəm. Misal üçün, Xanəndənin taleyi nədir? Xanəndənin taleyi, Cangir, Cangirovun çox gözəl operalarının biri və onu biz bərpa elədik və yenə də göstərmək fikrindəyik. Siz bu yaxınlarda özünüz çox Vagif. Gözəl bir, çox böyük bir uğura səbəb olan ifa təqdim elədiniz. Vaqif operasını, bizim mərhum bəstəkarımız Ramiz Mustafayevin operasını bərpa elədik. Keçən il, misal üçün, uşaqların çox sevdiyi bir cırtda mövzusu var. Biz məlum oldu ki, bu bir 10 ilə yaxındır, səhv eləmirəm. Nazım Əliverdibəyevin operasını biz bərpa elədik və uşaqlarımız böyük maraqla gəldilər. Çünki opera teatrının yaş belə deyə, əhatəsi çox böyükdür. Yəni ona maraq göstərən insanların yaş kateqoriyası genişdir. Və bizim missiyamız nədir? Biz həm uşaqlardan başlayaraq, ən kiçik yaşda olan bizim vətəndaşlarımızı da mədəni tərbiyəsində belə deyək, çox önəmli rol oynayırıq və bu mənə gəlir ki, bu sahədə də biz öz missiyamızı yerinə yetiririk. Uşaqlarımız gəlir bizim həm Bağçırtdanı qeyd elədim və ondan əlavə bizim uşaqlar üçün xüsusi tamaşalar, Şubertin mövzusunu var, Van Steynin var, baletlərimiz var, klasik və qeyri müasir əsərlərimiz var və əlbəttə ki, qonaqlarımız, melomanlar, opera, balet həvəskarlarını biz həm klasik operaları göstərir və mütləq həmən operalar orijinalda yazıldığı dildə göstərilir. Bu da çox önəmlidir. Yəni, italyanca yazılıbsa, italyanca ifa olunur. Almanca yazılıbsa, almanca, fransızca, fransızca ifa olunur. Və əlbəttə ki, biz Azərbaycan bəstəkarlarının, indi milli heç bu, bizim o muğam operalarımız bizim ən, belə deyək ki, musiqi ədəbiyyatımızın şah əsərləridir. Biz onları ən yüksək səviyyədə çalışırıq ki, təqdim eləyə və çalışırıq ki, bizim həm əlbəttə ki, dəyərli sənətkarlarımız orada yer alsın, çünki onlar həmişə örnəkdirlər bizim gənclərə və eyni zamanda gənclərə böyük bir dəstək olunur və həm ölkə rəhbərliyinə, həm Mədəniyyət Nazirliyi və eyni zamanda bizim Opera Balet Teatrının rəhbərliyi xüsusi diqqət yetirir ki, gənclərimiz tam şəkildə özünü, əgər bu, əlbəttə ki, biz yalnız istedadlı və potensialı olan sənətkarlarla çalışırıq və onları cəlb eləyirik və tam onların potensialını aça bilən tamaşaları onlara təqdim eləyirik. Və mən sizə deyim ki, çox uğurlu işlərimiz olub. İndi o solistlər dünyanın bir çox səhnələrində Azərbaycanı, Azərbaycan Opera Balet Teatrını böyük bir uğurla bizim sənət nümunələrini orada təqdim eləyirik. Və dediyim ki, biz balansı saxlamağa çalışırıq. Yəni, uşaq repertuarı,
klassik repertuar, muğamlar, milli operalar, balet əsərləri. Bizim kifayət qədər istedadlı balet truppamız var, hansı ki, xoreografik akademiyayla bərabər olaraq biz onlardan əlaqə saxlayırıq, onlardan gənc və istedadlı ifaçıları dəvət edirik, onların buraxılış tamaşaları bizdə həyata keçir və eyni zamanda müasir bəstəkarlarımız. Bu da çox önəmli bir məqamdır ki, Azərbaycan bəstəkarları indi yazıb yaradan bəstəkarlarımıza bizim qapımız açıqdır. Yəni o əsərlər əgər keyfiyyətinə görə, parametrlərinə görə, yəni professional cəhətlərinə görə bizim tələbatlarımız uyğundursa, biz əlbəttə o əsəri səhnələşdirməyə həmişə hazırıq. Biz amma heç vaxt unutmuruq ki, biz akademik dövlət opera balet teatrıyıq. Yəni biz hər hansı bir müasir kommersiya əsaslı bir teatr deyilik, hər bir şeyi götürək və eksperiment aparaq. Statusu bu. Biz statusa uyğun olaraq. Çünki bu çox böyük bir məsuliyyətdir. Bir hər əsəri biz səhnəyə çıxarda bilmərik. Biz buna bilavasitə cavab deyik. Dövlətimiz qarşısında, ölkəmiz qarşısında ona görə biz çalışırıq ki, çox maraqlı və diqqətə layiq olan əsərlər olsun. Əlbəttə ki, bu son illərdə mənim yer hafizəm kifayət qədər maraqlı əsərlər olub. Belə bizim xüsusi qeyd eləmək istəyirəm. Bəstəkarlar İttifaqımızın sədri, çox hörmətli professorumuz Firəngiz Əlizadənin, məsəl üçün İntizar operası, hansı ki, siz də onun premyerasında iştirak eləmişsiniz. Bizim repertuarda da artıq oturmuşdur. Bəli, artıq oldu və İntizar, sonra Sərdar Fəracovun yeni bir baleti yazıldı. Cavad bu yaxınlarda müştərək Mədəniyyət Kanalı və Opera Teatrla birgə Məhsət Operasını elədik. Və bu gənclərə diqqət qayğının bariz nümunəsidir. Bəli, Məhsun müəllim. Həqiqətən bizim klassik Azərbaycan opera sənətində şah əsərlərdən biri olan Leyli və Məcnun dünyanın inkişaf etmiş ölkələrində təqdim olunur sizin ifanızda. Və tarixdə xalqımızın əbədi olaraq yaddaşında siz özünə məxsus bir Məcnun obrazı yaratmışsınız və bu günləri də onu təqdim edirsiniz gənc nəslə. Və çox sevindirici bir haldır ki, bayaqları biz verilişdən öncə də söhbət elədik bu haqda ki, sizin xidmətləriniz sırasında dayanan ifaçılığınızla yanaşı eyni zamanda pedagoji fəaliyyətinizdir ki, bu günləri sizinlə çiyin və çiyinə fəaliyyət göstərən öz tələbələriniz də teatrın salistidir. Mən bildiyimə görə siz 80-ci illərindən artıq teatrda fəaliyyət göstərir. 85-ci ildən. Mən istəyərdim bu haqda daha ətraflı özünüz danışasınız. Buyurun mən sizə. Mən təşəkkür edirəm. Mən 85-ci ildə bizim böyük sənətkarımız Şövkət xanım Ələkbərovanın məsləhəti ilə bu vaxt bir müsabiqə olmuşdu. Mən orada laureat olmuşdum. Elə muğam müsabiqəsi. Və Şövkət xanım məsləhəti ilə mən opera teatrına təcrübə qrupuna vaxt işə götürmüşdülər, Ramil müəllim. Ümumiyyətlə, 90-cı ilə qədər mən bir 5 il işlədim orada. Hafız müəllim, demək olar ki, biz bir vaxt gəlmişik teatra. Mən deyərdim, mənim xatirimdədir, zalda 30-40 nəfər tamaşası olan vaxtlar mənim xatirimdədir. Çətin bir devirlər idi. Çox çətin devirdi, bir xaos devri idi. Deməli, 80-ci illərin sonları da. Tamaşası da gəlmirdi, biraz o tamam formalaşma biraz itmişdi teatrda, biraz nizam-intizam o deyildi yəni. Hətta mən deyək ki, 5-6 il haradasa kiçik rollardan başqa, məsələn, mən rol ala bilmirdim. Yəni, biraz gənc nəsilə bugünkü diqqət yox idi açıqda. O zamanlar çox çətin idi. Bəli. Bəli. Və 90-cı ildə teatrın rəhbərliyi dəyişdi. Yeni rəhbərlik gəldi. Hazır ki, İndi teatrımızın rəhbəri, Akif müəllim. Və o gələn gündən teatrın siyasətini dəyişdi ki, gənclərə yer verilməlidir. Və o bir-bir salistləri, bir-bir hamısı ilə tanış oldu, dinlədi və dedi, kimin səsi var, kimin sənəti varsa ona meydan verilməlidir. Və beləcə də mənim də o şansım onda gətirdi ki, rəhbərlik gəldi və mənə də ilk dəfə Məcnun rolum həvəl olundu, şəxsən Akif müəllim prinsipallığı nəticəsində. Ki, o vaxt hətta məsələn teatrın musiqi rəhbərliyi falan vardı. O vaxt o yaşlı insanlar da olur, deyək ki, bala uşaqdır. O hələ bir kiçik rollar oxusun. Nəysə, rəhbərliyin deyək ki, təkidi ilə mənə deyək ki, meydan verək, baxaq da. Əgər oxuya bilirsən, niyə oxumasın? Etimad göstərir. Və 93-cü ildə biz səhnəyə çıxdıq Gülyaz xanımla, Hafız müəllim də rejissorluğu ilə. Və o səhnəyə çıxan gündən bu günə qədər mən belə səhnədim. Yəni tamaşaçı bizi qəbul elədi, amma mən demək istəyirəm ki, yəni ki istedadı olan insanlara meydan verildi. Yəni mən bunu demək istəyirəm. Hətta bizdə 90-cı ildən başlayıb bu gənclərə meydan verilməsi 90-cı ildən başlayıb hər kəsə öz istedadına görə, qabiliyyətinə görə qiymət verilib, meydan verilib. O cümlədən də təbii ki bizə çalışmışıq. Əlbəttə ki mən
bu sənətin yanğısı ilə gəlmişəm ora. Ona görə də bir insan, bilirsiniz, hər səsi olan insan orada uğur qazana bilməz. Məsələn, xanəndə kimi oturub bir muğam oxuya bilərsən, amma teatr kompleks sənətdir. Orada aktyorluğu sevir. Sintetik bir sənət. Plastikadır. Orada və bir də kollektiv sənətdir. Orada zəncirvari bağlılıq var musiqi ilə məsələn. Əyyub müəllim orada rəhbərlik eləyir, belir təbii ki. Və orada bir an qırılsa, kim tərəfindənsə, artıq pozulur o. Mizan da pozulur, ifa da pozulur. Siz də teatra bağlı adamsınız, bilirsiniz bunu. Əlbəttə, biz o teatra, məsələn, mən teatrdan, tamaşadan 2 saat, 3 saat öncə biz gəlirik ora. Özümüz ona hazırlayırıq. Yoxsa uğur olmaz. Hətta mən bir şey deyim, bəlkə də gülməlidir. Biz Hafizlə Leyli Məcnunla ölüm pərdəsini məşq edirdik. Məcnunun sürünmə pərdəsini. Hətta mən o zaman 2 dənə mən geyim orada sıradan çıxartmışdım. Bir gün məşq zalında sürünürdüm, Hafiz də oturmuşdu orada. Bizim böyük sənətkarımız Arif müəllim, o da biraz bağməzli adamdır, ustadımız. Qapını açdı, belə baxdı, məni gördü süründürər, dedi ki, bala, burada süpürgəçi falan lazımdır. Əslində, o mənim üçün çox böyük diqqət və qayğı idi. Ona görə ki, o sürünməyən oranı sən, o hərəkətləri, zəhməti çəkməsən, uğur qazana bilməzsən. Bilirsiniz, sənət fədalik, fədakarlıq sevir. Yəni, özünü ona həsr eləməlisən ki, o, mən tələbələrimə də deyirəm ki, bir şeyə elə-belə yanaşmayın. Çalışın, özünüzü ona həsr eləyin. Sənətdir özgüyə qəmxarlar Sizdə adət budur Boyna yolur mu yarlar Hani eczan Bizimlə əhd-i peyman Mezun, mezun, bu gece Sənətin gərək ki, dəlisi olasan, belə deyək. Bəli, bu günləri, maşallah olsun, opera teatrımız, mən dərdim ki, bəlkə də ən yaxşı vaxtın, gözəl vaxtın, inkişaf dövrünü yaşayır ki, mən elə sonuncu tamaşamı götürürəm, özüm şəxsəm. Sentyabrın 29-da biz Leyli Məcnun tamaşasını oxudum. Festival çərçivəsində. Məndən nə qədər dostlarım incidi ki, bilet tapa bilmədilər. Hətta təəccüblənirdi ki, insanlar, bu Leyli Məcnun tamaşasına bilet tapılmır. Çünki Leyli Məcnun tamaşası üstündən 111 il keçib artıq. Bugün ona bilet tapılmırsa, bu teatrın yaradıcı kollektivinin səmərəli işinin nəticəsindədir. Bu aktyorların öz yerində olmasının nəticəsidir ki, bax, sənətin inkişafı budur. Mən ona görə də bu hamısı bir insan işi deyil. Bu bütün yaradıcı kollektivin, rejissorun, dirijorun, bütün o xor kollektivinin, bütün salistlərin, teatrın rəhbərliyinin ki, birgə səmərəli işinin nəticəsində bugün teatrda, məsələn, mən gedirəm arada o xaricdən qastrolor gəlirlər, məsələn. Görürəm ki, kimlər yoxdur orada. Səfirlər, xarici şirkətlərin nümayəndələri, gənclərimiz, bütün burada gəlib gedən insanlar. Bu, onu göstərir ki, Əbəq Əyif mənim gözəl bir söz dedi ki, opera teatrı, mən deyərdim, mədəniyyətimizin simvoludur. Opera teatrı, Bakımızın, Azərbaycanımızın, özdə bir opera teatrımız var da. Bugün bir simvol halına gəlib ki, ən gözəl tamaşalar, ən gözəl deyək ki, tədbirlər məhz opera teatrında keçirilir. Ona görə də mən özümü xoşbəxt hesab edirəm ki, mən bugünə qədər opera teatrında çalışıram, mən oranı özümə bir məbəd, bir sənət məbədi hesab edirəm. Oranı mən bir evim kimi baxıram.
şükür olsun Allah'a ki, Muğam müsabiqələrindən sonra hər müsabiqənin sonunda teatrın rəhbəri bizə də müraciət edir. Mən çünki orada münsif kimi iştirak edirəm. İstedadlı gəncləri, səsi, sənət olan gəncləri dəvət edirlər. Bugünə qədər Ramı müəllim 18 nəfər Muğam müsabiqəsinin qalibi teatra cəlb olunub. Çox gözəl. Demək olar ki, onların 90% başarılıları ifa edirlər. Bu, böyük göstəricidir. Çox böyük göstəricidir. Həqiqətən böyük göstəricidir ki, Leylilər, Məcunlar, Aşk Qərflər, Şah İsmayıllar, hər kəsə sənət olan insana meydan verilib və onlara dəstək olub. Və sizə müraciət olunub, siz onları gəlib bu tamaşaları qeydə almışsınız, fonda çəkmişsiniz. Nə qədər ana televiziyamızda, nə qədər mədəniyyət kanalında bizim milli tamaşalarımız, digər klasik tamaşalarımızın bilirsiniz ki, lentləri var. Bu demək ki, bu demək ki, xalqımızın incəsənətinin uğurudur. Bu demək ki, xalqımızın mədəniyyətinin uğurudur. Biz bu məqamda mütləq Heydər Əliyev fondunun keçirdiyi Mənsum müəllim qeyd elədi, Muğam Tele müsabiqəsini vurğuladı. Bunun çox böyük bir əhəmiyyəti var. Bəl. O əhəmiyyəti var ki, o Muğam Tele müsabiqəsinin qalibləri bu günləri Azərbaycan televiziyasının solistləridir. Akademik opera və balet teatrının solistləridir. Bu o deməkdir, demək ki, dövlət bu ifaçılara himayədarlıq eləyir. Dövlətimizin siyasətidir. Bəli. Və eyni zamanda bayaqları Hafiz müəllim, Mənsum müəllim də bu Leyli Məcnundan söhbət açdı. Üzeyir bəyin görün nə qədər böyüklüyüdür ki, 1908-ci ildə məhz Leyli Məcnundan başladı. Bəli. Çünki əgər ki 1937-ci ildə yazdığı Koroğlu ilə başlasaydı, bəlkə də xalq o dərəcədə onu qəbul edə bilməzdir. Xalqa yaxın olan Muğam sənətindən başladı və bu günləri bir əsrdən çox ömrü keçməsinə baxmayaraq, Mənsum müəllim bayaqları qeyd elədi ki, tamaşaya bilet tapılmır. Bu, böyük bir uğurdur. Bu, eyni zamanda təkcə teatrın uğuru deyil. Bu, bizim Azərbaycan musiqisinin uğurudur ki, bu günləri demək ki, bu tamaşalara, bu operalara maraq var. Böyük həqiqətdir, bayaqları qeyd elədiniz, dediniz teatrın bugünkü fəaliyyətindən. Deməliyəm ki, mən də öz növbəmdə teatrda bugün sağlam abu hava gedir. Bugün istər simfonik orkestrada, istər xor, istər solist, istər balet truppasında çox sağlam bir ailə, bir ailə kimi münasibət var və buna görə də təbii ki, teatr rəhbərinə mən təşəkkürümü bildirirəm öz adımdan. Hafiz müəllim, bayaqları siz qeyd elədiniz quruluşlardan. Təbii ki, Üzeyir bəyin vaxtı ilə qoyduğu bu ənənə müxtəlif illərdə Azərbaycan bəstəkarlarına da böyük bir təkan verdi. Biz fərz edək, 40-cı illərdə Əfrasiyyət Bədəlbəli Nizami operasını yazdı. Eyni illərdə Müslüm Maqamayevin Nərgiz operası yarandı. Qliyerin Şahsənəm operası yarandı. Daha sonraki illərdə bizim Azərbaycan bəstəkarlıq məktəbində öz dəsti xətti, öz yolu olan Fikrət Əmirovun Sevin operası yarandı. Və ikinci dekadada bu təqdim olundu. 59-cu ildə Sevil operası Böyük Teatrın səhnəsində Dahir Rəşid Behbudovun təqdimatında səsləndi. Bu günləri siz bir rejissor kimi bu yeni quruluşları vermək sizə çətin deyilmi? Məsələn, vaxtı ilə ola bilər ki, Mehdi Məmmədovun quruluşunda olub və yaxud müxtəlif rejissorların quruluşunda olub. Yəni, bu məsuliyyəti bu günləri siz öz üzərinizə götürmüşsünüz. İstər teatrın baş rejissoru kimi və eyni zamanda tamaşaya quruluş verir. Məsələn, Koroğlu kimi bir nəhəng bir operaya siz quruluş vermişsiniz. Bu yaxınlarda Eyyub müəllim qeyd elədi. Ramiz Mustafayevin, Səməd Ruhunun eyni ilə librettasını Firidun Mehdiyevin yazdığı Vaqif operasına yeni quruluş verdiniz. Leyli Məcnuna quruluş vermişsiniz. Və istər Avropa tamaşalarına da siz quruluş. Yəni, bu fərqli cəhətləri siz necə təmzimləyirsiniz? Opera teatrında bu günləri siz doğru qeyd elədiniz. Bir sağlam bir abu hava var, bəli. Bir ailə münasibəti var. Müxtəlif, bilirsiniz, böyük bir idarədir, böyük bir təşkilatdır. Çox ciddi bir təşkilatdır. Burada tutaq ki, balet truppası, orkestr truppası, solistlər, texniki heyət və başqa-başqa. Bunların hamısı bir yerdə, kompakt şəkildə ümumiyyətlə sanki bir ideya uğrunda çalışırlar. Yəni, məqsəd odur ki, çox uğurlu tamaşalar qoyulsun. Çünki bizim teatrın tamaşaçıları bu günləri əsəri xarici ölkələrdən gələrdə olur. Yəni, bizim milli operalarımıza baxırlar, eyni zamanda klasik operalara baxırlar və çox şükürlər olsun ki, bu günlər onlar çox belə sevinclə oradan ayrılırlar və fikirləşirlər ki, görün Azərbaycanda necə böyük bir sənət məbədi var burada və necə gözəl tamaşalar göstərilir. Və teatr kollektiv sənətdir, qeyd olundu ki, oradan da bunlar bir-biri ilə zəncirlərlə bağlıdır. Hamısı, əgər ki, yaxşı bir söz var, deyir, əgər köməkçi rejissor o düyməni basmasa, pərdə açılmasa tamaşa yoxdur. Yəni ki, hamı bir-biri ilə əlaqəlidir.
Bu baxımdan bu teatrda yaranan bu sağlam abuhava, bu ciddi sənət yanğılı abuhava yaranması həm də ona imkan verir ki, bu günlər biz daha dünya standartlarına uyğun tamaşalar qoyuruq. Söz yoxdur, teatr həm də təzə qana möhtacdır. Bütün vaxtlarda, yəni ki, 1908-ci ildə Müsəlman Şərqində və Zaqafqaziyada ilk opera yarandı Azərbaycanda. Biz Leyli Məcnun Əlgərdan... Şərq dünyasında böyük bir inqilab. İnqilab idi. 1908-ci ildən bugünə qədər tək Leyli və Məcnun operasına ondan artıq quruluş verilib. Ondan artıq başqa-başqa rejissorların traktovkasında tamaşa səhnəyə qoyulub. Bu da belə də olmalıdır, qoyulacaq da. Çünki zaman keçir, dövr dəyişir, istiqamətlər dəyişir. Yeni bax indi qeyd elədi. Bax bu günləri opera balet teatrına mənsub mənim qeyd elədi. 18 nəfər muğam müsabiqəsindən çıxmış gənc dəvət olunub. Və bunlar hamısı bilirsiniz, tək səsi ilə yox, həm də ki özlərinin çılğınlığı ilə fərqli adamlardır. Yəni bunlar bunlar üçün verilən mizan da başqa olacaq. Bunlar üçün qoyulan tamaşa da başqa cür olmalıdır. Demək ki belə çıxır hər aktyorun öz aktyor üçün görür. Məsələn sizi dəvət olundunuz teatra bir neçə dəfə son zamanlar Koroğlu operasında Koroğlu oynadı. İndi Sevildən söhbət açdıq bu günlər. Biz Sevil operasını siz dəvət olundunuz Sevilin film operası yarandı. Tele operası yaradıldı, bəli. Eyüb müəllim də orada çox möhtəşəm bir dijorluq elədi. Maraqlı bir layihə alındı, layihə alındı. Yəni bu o deməkdir ki, tutaq ki 1953-cü ildə bizim çox böyük rejissorumuz Mehdi Məmmədov Sevil operasında quruluş verdi. Çox maraqlı quruluş idi, çox özəl bir quruluş idi. Amma o quruluş bu günləri artıq bəlkə də bu günləri o formada quruluş verilsəydi, bu günləri bəlkə də Sevilin uğuru bir o qədər olmazdı. Devrin tələbini. Devrin tələbi var və biz orada mütləq müəyyən dəyişikliklər eləməli idik. Tutaq ki orada müəyyən biz əlavələr eləyirik, müəyyən şeyləri dəyişirik. Niyə? Dinamika artsın. Bu demək deyil ki, o quruluşa qarşı qeydir. Yox, o quruluş dövründə, zamanında çox maraqlı quruluşdur və Mehdi Məmmədov kimi böyük bir rejissorun quruluşudur bu. Mehdi Məmmədov məktəbdir. Bu məktəbdən biz gəlir yora ki, biz ənənələrdən həmişə bəhrələnirik. Biz heç vaxt ənənəni inkar eləmirik. Ənənələrin inkişaf elətdiririk, müəyyən səviyyəyə gətiririk və bugünkü dövrə, bugünkü baxışa müəyyən dərəcədə uyğunlaşdırırıq. Amma indi qeyd elədi, Evmən də qeyd elədi ki, opera balet teatrı çox ciddi bir sənət ocağıdır və burada qoyulan tamaşalar da klasik tamaşalardır və dünyanın ən aparıcı bəstəkarlarının tamaşasıdır. Eynən də Azərbaycanın ən aparıcı bəstəkarlarının tamaşalarıdır və bunlardan yanaşmada biz çox ciddi olmalıyıq. Çünki orada standartlar var. Həm gənclərin qəbulunda, yəni ifaçıların qəbulunda, eyni zamanda tamaşaların qoyulmanda teatrın rəhbərliyinin çox ciddi ora nəzarəti var ki, bu tamaşalar mütləq ki, özünün o gözəlliyini, özünün o özəlliyini, özünün o klasik abu havasını, özünün o musiqi görkəmini və istəyir ki, tövlükdə görkəmini saxlaya bilsin. Və bu saxlanmasa, bu əsərlər sevilə bilməz. Bu günləri qeyd eləndi. İndi Mənsum mənim dedi ki, 29 sentyabrda Leyli və Məcnun tamaşasına bilet tapılmadı. Niyə? Ona görə ki, 111 ildən sonra tamaşa gedir və yeganə tamaşadır ki, dünya yeganə tamaşadır ki, bir gün repertuardan çıxmayıb. Təzə tamaşa hazırlanırkən köhnə tamaşa gedir. Və bu günlərə görə tamaşası bu qədər sevgi ilə gəlirsə, bu o deməkdir ki, biz o tamaşanın ürülüyünü saxlaya bilmişik. O, əgər ürülüyü saxlaya bilmişik və o ifaçı da onu, o ürülüyü, o gözəlliyi tamaşaçıya çatdıra bilirsə, bu tamaşa həmişə gedəcək və tamaşaçı həmişə gələcək. Bu baxımdan bilirsiniz, bizim bu günləri opera balet teatrında o sağlam ab-havanın yaranması, bu günləri bizim teatrda yeganə bir məqsəd odur ki, qoyulan tamaşaların səviyyəsi yüksək olsun, ifaçılarımız yüksək səviyyədə olsun və bütün bunların hamısı imkan verir ki, bu günlər, bax bizim adını saydığımız yeni, həmin o Vaqif də qoyulsun, Koroğlu da o səviyyədə gedəcək, Leyli və Məcnun da o səviyyədə gedəcək, eyni ilə də klasik operalarımız, dünya operalarımız və balet tamaşalarımız. Və əlbəttə ki, Azərbaycan dövlətinin bütün klasik sənətə, muğama olan münasibəti bizim o gəncləri də ruhlandırır ki, bu tamaşalarda çox böyük həvəslə və eyni zamanda böyük istedadla oynasınlar. Niyə? Opera teatrının özünün standartı var. Ora ancaq istedadlı adamlar gəlməlidir və səsli adamlar gəlməlidir. Başqa yolu yoxdur bunun. Ora gəlen adamların da potensialı açılmaqdan ötəri biz onlarda həmin rolları onlara aşılamalıyıq ki, və bu gənclər gələcəkdə Azərbaycanın ən aparıcı sənət adamlarına çevrilə bilsinlər. Bəli. Və teatrın rəhbərliyini də qarşıda qoyduğu məqsəd budur ki, bugünkü gənclik muğam müsabiqəsindən, klasik musiqi, məsələn konservatoriyalardan bitirib gəlirlərsə teatra, və bu günlər bunlar burada
çox yüksək sənət, musiqi tərbiyəsi ilə gələcəkdə Azərbaycan incəsənətini öz çinlərində aparmaq iqtidarında olsunlar. Bu bizim hamımızın işidir və biz bununla çalışırıq və rejissorumuz da, dirijorumuz da, bizim təcrübəli ifaçılarımızın da bütün günü çalışdığı odur ki, Azərbaycan incəsənəti daha da yüksək səviyyədə, daha da yüksək təqdimatda olsun. Mən sizə təşəkkürümü bilirəm, Hafiz müəllim. Bugün teatrda sağlam düşüncəli gənclər var və o gənclər ki, hansı ki bugün dünyanın müxtəlif ölkələrində mədəniyyətimizi təbliğ edir. Bayaqları biz repertuar siyasətindən danışdıq, Eyyub müəllim. Hafiz müəllim qeyd elədi, həqiqətən bizim milli operalarımızla yanaşı Avropa bəstəkarlarımızın da əsərləri var. İstər Puccini'nin, istər Verdi'nin, istər Leoncavallo'nun və müxtəlif dünya opera nümunələri, istər balet janrında olan nümunələr bizim teatrımızın repertuarında öz əksini tapır və bu ondan xəbər verir ki, teatrın repertuar siyasəti zəngindir. Bayaqları qeyd elədiniz ki, hər yaşa uyğun olaraq, istər uşaq yaşına, istər orta nəsil və istər yaşlı nəsil gəlib öz sevdiyi tamaşaları seyr edə bilərlər. Və onu da qeyd eləmək istəyirəm ki, bugün teatrda çalışan solistlər məxsusi olaraq onlara vaxtaşırı teatrın belə deyə, qala konsertləri keçirilir, mədəniyyət kanalı vasitəsilə onlar çəkilir. Hətta fürsətdən istifadə edib onu qeyd etmək istəyirəm ki, cari ilin 17-24 dekabr tarixlərində Azərbaycan Vokalçıları Festivalı keçirilir və çox sevindirici bir haldır ki, 24 dekabr sizin orkestrın ifasında bizim Azərbaycan Vokalçıları iştirak edəcək. Bu çox gözəl bir hadisədir ki, bugün bizim dövlətimizin hər hansısa bir tədbirlərində bizim Azərbaycan Vokalçıları iştirak edir. Mən istərdim ki, Eyyub müəllim, bu məqamda bu teatrda fəaliyyət göstərən solistlərin işi necə tənzimlənir? Yəni, bayaqları Mənsum müəllim qeyd elədi ki, 20-yə yaxın gənc Muğam Tili müsabiqəsinin qalibləri, Mənsum müəllimin tələbələri, onlar bugün teatrda fəaliyyət göstərir. Balaca rəqəm deyil. Bu opera üçün çox, opera üçün çox böyük rəqəmdir. Bu, o deməkdir ki, deməli, bizim opera teatrı yaşayır. Bayaqları Leyli Məcnundan danışdım. Mən onu da qeyd edeyim ki, bu il mən özüm şahidi olduğum Koroğlu operasını sizinlə bərabər nümayiş etdirəndə zalda yer yox idi. Üçüncü mərtəbəyə qədər, üçüncü mərtəbəyə qədər artıq insanlar, tamaşaçılar dolmuşdu. Hətta bunu həqiqəti deyim ki, bunu bizim mətbuatda da yazdılar. Nə qədər tamaşaçılar zala daxil ola bilmədi. Bu mənim və yaxud sizin teatrın uğuru deyil, bu ümumi Azərbaycan operasının uğurudur. Mən bu məqamda istəyərdim ki, siz bizim o solistlərin, yəni Avropa səpkili, Avropa ifaçılarının, daha çox o repertuara müraciət edən solistlərin siyasəti necə qurulur? Gənclər necə müraciət edir sizə? Yəni, bu prosedur qaydaları necə keçir? Bax, bunu istəyərdim tamaşaçılar bilsin. Bir şey deyim ki, əlbəttə opera teatrı arzu olunan bir yerdir gənclərimiz üçün. Və əlbəttə ki, gənc istedadlı sənətkarlar, müsabiqələrdə qalib olan, ya, ümumiyyətlə heç potensialı olan, yaxşı təsir görmüş gənclərimiz üçün həmişə qapımız açıqdır. Onlar gəlirlər, dinləyişdən keçirlər, biz onları dinləyirik və əgər biz onları qəbul edirsə, bir laboratoriya şəklində, yaradıcılıq laboratoriyası şəklində biz onlarla çalışırıq. Onlar yaxşı mənada nəzarətə götürülür. Yəni, biz onlarla sıx olaraq əməkdaşlıq eləyirik. Onlara müəyyən rollar tapşırılır və mən əlbəttə ki, ona məsuliyyət daşıyıram bir baş dirijor kimi, onlarla çalışıram. Gündəlik. Bax, indi açacağız kitabçamızı, görərsiniz. Demək olar ki, ayın sonuna qədər saat pa saat bölünüb. Məsəl üçün, bu solistlə 1 saat, o bir solistlə daha çox vaxt lazımdır 2 saat, o birisi solistlə 3 saat. Məşq qabağı, öncə görüşlər, dərslər, orkestr məşqləri, rejissor məşqləri, mizan məşqləri, solistlərimiz qonaq kimi özlərini hiss eləməməlidirlər. Solistlərimiz ev, ailə, çox gözəl bir fikir söyləniz, ailə mühitində olaraq ki, necə ki biz ailədə aktiv olaraq yaşayırıq, bölüşürük fikirlərimizi, düşüncələrimizi, hərəkətlərimizi, eləcə də opera teatrında. Elə solistlərimiz var ki, səhər 11-də girir, axşam 11-də 10-da çıxır.
işdən çıxır. Yəni ki, onlar otururlar səhər dərsə, gün orta orkestr məşqi. Əsas evi demək ki, orada. Axşam da tamaşası. Elə olur, heç özü də oxuması gəlir tamaşada, baxır, iştirak eləyir. Bu, onların musiqiçi kimi, bir sənətkar kimi formalaşmağında çox böyük bir önəmli rolu var. Həmən şeyi orkestra, xora da aid eləmək olur. Bu, böyük bir məktəbdə. Onlar orada formalaşırlar. Və daha çox önəmli bir məqam, Ramil bəy, verilişin əvvəlində gözəl bir fikri qeyd elədiniz, mübadilə. Biz öz belə deyək də, yerimizdə qalmamaq üçün və daimə inkişaf eləmək üçün dünya, Avropa teatrları ilə, onların Avropada keçən baş verən proseslər ki var, onlardan geri qalmamalıyıq. Onlarla qarşılıqlı mübadilə olmalıdır və buna görə də mən çox təşəkkür edirəm, bizim opera balet teatrımızın rəhbərliyi buna xüsusi bir önəm verir. Niyə? Özdə illərdir bu. Bəli. Mübadilə illərdir gedir. Demək olar ki, hər ay ən azı 3-4 klassik opera və balet tamaşalarına xarici ölkələrdən dünya səviyyəli teatrlar, İtaliya, Avstriya, Almaniya, Amerika, Rusiya, Belarus, Kiev, Böyük Teatr, Mariinski Teatrdan solistlər dəvət olunur. Burada bir çox önəmli vacib olan məqamlar var. Birinci məqam nədir? Bizim dinləyicilərin zövqü formalaşır. Yəni, o sənətkarlar ki, gəlir, Libidina Ozera, siz gedin Moskvada bilet tapa bilərsiniz, Bolşoy teatrının solistlərinin tamaşasında. Amma onlar gəlir burada sizin üçün, orada Libidina Ozeranı, Şılkunçiki və digər səhnə əsərlərini, misal üçün Don Kixotu təqdim eləyirlər. Özdə çox uyğun bir məbləğə və siz onu gəlib dəfələrlə görə bilirsiniz. Və ən çox önəmli olan bir məsələ bizim dinləyicilərimizin mədəni düşüncəsinin, zövqünün, estetik zövqünün formalaşması bir. İkincisi, xaricidən biz əlbəttə ki, yüksək kateqoriyalı, peşəkar, böyük müsabiqələrin qalibləri, yüksək adlara, fəxri adlara layiq olmuş sənətkarlar gəlir. Onlar bura gələndə eyni zamanda bizim gənclərimiz onlara baxır, onlardan öyrənir. Onlardan qarşılıqlı mübadilə gedir. Bizim balet artistlərimiz onlara baxır, bizim opera solistlərimiz onlardan ifa tərzinə baxır, öyrənir, onlarla mübadilə gedir, məsləhətləşirlər. Çünki gələn təcrübəli sənətkar gözəllərimdə aktyordurlar, yaxşı da oynayırlar, tək musiqiçi deyirlər onlar. Yəni, böyük məktəb keçmiş sənətkarlardır. Üçüncü bir məqam, bura gələn sənətkarlar Bakıdan getmək istəmirlər. O da var. Onlar gəlir, Bakının gözəlliyinə vurulurlar. Bəli, onlar Azərbaycan Opera Balet Teatrında yenidən çıxış eləmək istəyirlər. Bu bizim böyük bir uğurumuzdur. Azərbaycan mədəniyyətinin, opera balet teatrının uğurudur ki, yəni ki, bura arzu olunan bir yerdir. Bəli. Hamı bura gəlmək istəyir və onlar üçün şərəfdir ki, biz gəlirik burada böyük bir zövqlə, böyük bir yaxşı bir ifa görürük. Orkestrin ifası, xor, solistlər, yəni onlar razı olaraq gedir və bizim əsas nəticəmiz odur ki, başımız uca olur. Çünki biz Azərbaycan mədəniyyətini təqdim edirik. Azərbaycanda hər də olmamızdan asılı olmayaraq, biz o səviyyəni saxlamağa çalışırıq. Mənə gəlir, biz buna da nail olmuşuq. Və daha bir başqa bir məsələ var ki, dəvət olunan sənətkarlar eyni zamanda, misal üçün, bizim gənclərimizi görürlər, bizim gənclərimizi də dəvət edirlər. Və qeyd elədiniz ki, bax, həmə ki, gənclər ki var bizim solistlərimizdir, onlar mütəmadi olaraq opera balet sahəsində keçirilən festivallar, dünya ölkələrində, xarici ölkələrdə olan festivallarda uğurla çıxış eləyirlər, müsabiqələrdə qalib olurlar. Görün, necə qarşılıqlı çox önəmli məqamlara toxudur. Burada kim qazanır? Burada Azərbaycan dinləyicisi qazanır, yaxşı mənədə burada bizim solistlərimiz, bizim musiqiçilərimiz qazanır, təhsil baxımından, zövq baxımından, inkişaf baxımından. Burada Azərbaycanın mədəniyyətinin səviyyəsi bir az da artır, çünki biz Azərbaycan olaraq tək şərq, başqa ölkələri, misal üçün, mən tanıyıram, bilirəm, orada opera teatrları tikilib, çox gözəldir, çox möhtəşəmdir, misal üçün, Ərəb ölkələrində də, misal üçün, Umanda, Qətərdə və s. Ancaq İfaçı yoxdur, kadr yoxdur, kim rəqs eləyəcək, baleti kim oynayacaq, kim oxuyacaq, amma bizdə o kadrlar var və onlar istənilən ölkədə, istənilən teatrda, dünyanın istənilən yerində ən yüksək səviyyədə Azərbaycanımızı təmsil etməyə hazırdır.
balet janrından danışdıq. Teatrda zənnimcə bildiyim qədər yeni balet tamaşaları səhnələşdirilir. Bəli. Və mütəmadi olaraq, yəni bunlar təqdim olunur və onlar da xoreografik akademiyadan təhsil almış gənclər işə götürülür. Bəli. Bu da çox böyük bir inkişafdan xəbər verir. Bəli. Bayaqları siz kadr siyasətindən danışdınız. Hər bir teatrın özünün tamaşaçısı olduğu kimi, opera və balet teatrında özünə məxsus öz tamaşaçısı var. Bəli, melemanlar. Bəli, öz melemanları var. Mənsum müəllim, bayaqları biz milli operadan danışdıq. Leyli Məcnunla yanaşı digər bizim milli operalarımız da var. Və o Aşıq Qəribdir, Əsli Kərimdir və digər o operalarda da Şah İsmayıldır, bəli. Gəlin Qayası. Gəlin Qayası, Şəfiq Axundovanı. Və bu operalarda da siz ifa edirsiniz və eləmişsiniz də. Bu tamaşalarda sizin qəlbinizə yatan təbii ki, zənnimcə Məcnun olub. Bilirsiniz, yəni bu belə deyim də, əslində onlar hamısı bizim üçün doğmadır. Çünki orada muğam var. Muğam olduğuna görə. Amma təbii ki, Leyli Məcnun sırf muğam operasıdır ki, və ilk operadır. Və Allah da Hüzeyr bəyimizin ruhu şad eləsin ki, elə bir opera yaradıb ki, dünyada analoğu yoxdur. Kökü muğamdır. Və muğamlardan çıxış edərək elə bir opera yaradıb ki, bayaq da qeyd elədik, 111 ildən sonra bugün də ən çox tamaşaçının gəldiyi milli tamaşamızdır. Və teatrın rəhbəriyinin çox gözəl bir təşəbbüsündən çıxış edir. Hər tamaşada, Ramil müəllim, bizim yəni o muğam sahəsində oxuyan ifaçılar, uşaqlar ki var, onlar həmişə onları sərbəst teatra buraxırlar. Yəni pulsuz onlar gəlib teatrda tamaşaları seyirləmək imkanları var. Və biz də onu xahiş eləmişik, çox gözəl bir təşəbbüsdür ki, artıq o uşaqlar orada yetişirlər, bilirsiniz. Və gəlib öz müəllimlərini görürlər, öz tələbə yoldaşlarını görürlər, sənət yoldaşlarını görürlər və artıq onlara ora hazırlanırlar bir növü. Və yavaş-yavaş o xırdar olurlar. Məsələn, Hafız müəllimin tələbələri var, qrupu. Həmişə gətirir də görsən orada, kütləvi rollarda, rejissoruq qrupunun uşaqları. Bəli. Kütləvi rollarda onlar iştirak edirlər. Artıq o teatrın spesifik qanunlarını öyrənirlər. Gələcək. O baxımdan, o bu abuhava, bir vaxtdan dostlarım hamısı qeyd edirlər. Teatrda olan o sağlam abuhava, o insanları sövq edir ki, orada ürəklə girişib, orada nəsə bir sənət yanğısı ilə bir iş görsünlər. O baxımdan, məsələn, bugün biz xoşbəxtdir ki, mən tələbələrimə deyirəm ki, siz müstəqil Azərbaycanın ifaçılarısınız, siz xoşbəxtsiniz. Bu günləri bizim dövlətimizin, bizim mədəniyyətimizə, xüsus olaraq, məsələn, bizim sənətimizə, musiqimizə və muğamımıza çox böyük diqqət və qayğısı var. 7 televiziya muğam müsabiqəsinin nəticəsində hər dəfə biz 20 uşağı təqdim eləmişik də, seçmə. 140 gənci biz xalqa təqdim eləmişik. Heç çox bir, böyük bir rəqəmdir. Heç bir dövrdə bu qədər ifaçı bizim sənətimizə gəlməyib. Bu fantastik bir rəqəmdir. Mən sizə təşəkkür edirəm, Mənsum müəllim. Və bu məqamda bunu da qeyd etməliyəm ki, ümummilli lider Heydər Əliyev hər zaman Azərbaycan mədəniyyətinə çox məxsusi qayğı ilə yanaşırdı. İstər birinci hakimiyyəti dövründə, istər ikinci hakimiyyəti dövründə. Və onu da qeyd etməliyik ki, mənim yadımdadır, mən uşaq idim, yəni ki, Eyyub mənim də yadına gələr. Heydər Əliyevin Akademik Opera Balet Teatrına gəlişi və Sovet Rusiyası Arşın Malan operettasına və sonra Sevil operasına da gəldi. Bu da bir tarixi bir hadisə idi. Və bu və Əfrasiyab Bədəlibəylinin, bəli, bu da bir tarixi bir hadisə idi. Teatr sevərlərin, eyni zamanda teatrda fəaliyyət göstərən truppanın əbədi olaraq yaddaşına həkk olunub ki, vaxtı ilə dahi ümumili lider Heydər Əliyevin qarşısında bu tamaşanı ifa ediblər və bu günləri də onun adını daşıyan Heydər Əliyev fondu və məxsus olaraq ölkəmizin birinci vitse prezidenti, çox hörmətli Mehriban xanım Əliyevanın təşəbbüsü ilə, himayədarlığı ilə Azərbaycan profesional musiqimizin banisi dahi Üzeyir bəyin antologiyası, o operaların, istər Koroğlu operasının, istər Leyli və Məcnun operası, istər Əsli Kərəm və müxtəlif operaların klavirləri artıq not toplusu yeni redakta ilə işıq üzü görüb. Bunlar tarixi bir inci olaraq, tarixi bir dəyər olaraq bugünkü nəslə çatdırılır. Bizə isə bundan böyük sevinc ola bilməz bu musiqiçilərə. Çünki bugün əgər biz əsərlərimizi dünyanın digər dövlətlərində təqdim eləyəndə artıq böyük bir iftixar hissi ilə yeni nəşr olunmuş klaviri təqdim eləyirik və ofisünkar, ecazkar not toplusunu fəxr hissi ilə təqdim edir ki, bu bizim Üzeyir bəyin Koroğlusudur, Leyli Məcnunudur, Arşın Malan operettası. Hədiyə kimi veririk. Hədiyə kimi veririk, bəli. Və bayaqları Eyyub müəllim qeyd elədi, çox düzgün qeyd elədi ki,
Azərbaycana təşrif buyurmuş musiqiçilər Azərbaycandan ayrılmaq istəmirlər. Bakının ecazkarlığına vururlar. Teatrın sağlam ab-havasına vururlar. Qonaqpərvərliyimizə vururlar. Bunlar hamısı həqiqətdir. Bunlar yəni qeyri-səmimi sözlər deyil. Bu səmimi bizim duyğularımız, səmimi sözlərimizdir ki, deyirik. Belə biz canlı şahidiyik. Bax, bizim hamısı teatrda çalışırıq. O sözün canlı şahidiyik ki, nə qədər qonaqlar gəlir. Mən indiyə qədər yadımdadır, bir dəfə Mənsu müəllimin Nəzəkət xanım Leyli və Məcnun oynuyordu. New York'dan iki nəfər gəlmişdi. Mən bir dəfə demişəm onu, amma təkrarı yəqin ki, yenə ola bilə. New York'dan iki nəfər gəlmişdi, tamaşaya baxırdı, Leyli və Məcnun'a baxdı. Sonra gəldilər səhnə arxasına və bizlə söhbət elədilər. Dedilər ki, bizim biletimiz var, gələn həftə New York'a uçacaq. Amma bu əsər gələn həftə yenə göstəriləcəksə, biz biletimizi qaytarıb bu tamaşaya bir də baxmaq istəyirik, Leyli və Məcnun'a. Çünki biz inanmırıq indən belə bu gözəllikdə gözəl bir sənət əsəri görək. Bilirsiniz, Bakıya gələn, bax o opera balet teatrının ümumiyyətlə, niyə teatrın rəhbərliyi belə bir məqsəd qoyub ki, tamaşalar yüksək səviyyədə gəlsin? Bakıya bizim teatr həmi Azərbaycan tamaşaçısına dünya sənətini göstərir. Həm də dünya tamaşaçısına Azərbaycan sənətini göstərən bir səhnə ekranıdır. Və buna görə də bugünləri, bax o mübadilə məsələsini çox düzgün qeyd elədiniz ki, doğrudan da dünya təcrübəsində bu mübadilə məsələsi vacib şərtdir. Mütləq ki, bu sənət mübadiləsi getməlidir. Əgər ki, opera balet teatrına gələn ən məşhur o istedadlı sənət nümayəndələri bizim kollektivdən bir yerdə tamaşanı göstərir və eyni zamanda bizimkilər onlarla bir yerdə göstərir və bunlar bir-birinə bir ciddi sənət mübadiləsi gedir, məktəb keçirlər. Bu vacib şərtdir. Bax, bizdə, indi Elb müəllim qeyd elədi, hər ay ən azından 4-5 ölkədən Azərbaycana qastrol səfərinə gəlirlər. Bu, çox böyük bir vacib şərtdir. Dünya təcrübəsində var və Azərbaycan da bizim teatrın, opera, balet teatrın rəhbəri də bu təcrübədən çox düzgün yararlanır və istifadə edir. Və bu, əlbəttə ki, Azərbaycanda gəncliyin inkişafıdır, sənətin inkişafıdır və eyni zamanda bizim sənətimizin nümayişinin bariz nümunəsidir. Azərbaycanımızda bugün teatr sənətinə böyük diqqət qayğı var. Mən bu məqamda mütləq Azərbaycan Respublikası Mədəniyyət Nazirini qeyd eləməliyik. Çünki bütün bu inkişaf təkcə bir teatra şamil oluna bilməz. Bütün teatrlarda inkişaf var. O cümlədən də Akademik Opera Balet Teatrının özünə məxsusluğu ilə istər repertuar siyasətində, istər tamaşaçı siyasətində də hər zaman fərqlənir və fərqlənəcək də. Mən sizə dərin təşəkkürümü bildirirəm. Bugün bu verilişə təşrif buyurduğunuz üçün. Mən fürsətdən istifadə edib teatrın rəhbərliyinə, truppa heyətinə, əməkdaşlara mən təşəkkür edirəm ki, bugünləri bu missiyanı öz üzərlərinə götürüblər. Bugünləri dövlətimizin mədəni siyasi həyatında böyük töhfələr verirlər. Mən sizə təşəkkür edirəm bir daha. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişi bu həftə sona yetdi. Bugünkü bizim mövzumuz Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrına həsr olunmuşdu. Növbəti həftə sonu görüşənə dək. Travoi, travoi, saprà di vedere
non so mi ancora. Vuoi ti tocca